Ay millət, baxın görün, bu uğraşlar nə ilə məşğuldular. Bütün bu Alona məsələsini dəyişmək üçün bu alçaq cındır İlham Əliyev bir qeyrət, yəni ki, anası, nənəsi, faşı olan bu bir qeyrət, güya ki, Azərbaycanın dövlət başçısı. Bu heç bir Azərbaycanın dövlət başçısı deyil. Baxın görün, bunlar uğraşlar nə eləmək istəyirlər və nələr eləyirlər. Görün ha. Deməli, Sumqayıtda icra hakimində işləyənin bir oğlu qoşullu ilə gəlib müəllimi gülləliyibdir. Yəni gündəmi dəyişmək üçün. Ondan əlavə bu polislər var ki, gediblər nədir, psixiatriya şeyində, dispanserində olan bir qazini mal kimi çırpıblar, şalvarını zadını çıxartıblar. Yəni gündəm dəyişmək üçün bunu eləyirlər ha. Mən də burada krallara uyğun olmadığına göre o şekilləri, zatları koymuram. Geçen sefer koydum ha, koymadılar ki TikTok'ta mənim bu çıxışım olsun. Yani bu alçaq gör nələr ellər. Ondan da əlavə bunlar deməli Qubada böyük görüşlər keçir bu dəqiqə. Qubada yollar bağlıdır. Bax bu dünəndən, bu gündən Qubada yollar bağlıdır. Bütün nədir İsraildən, Moskvadan, bir çox yerlərdən bunların özellikle Kod Nisanovun evindədirlər hamısı. Oturublar orada plan cızırlar ki, mehmanı necə zəhərləsinlər, necə öldürsünlər. Yani bu alçaqlara bax ha. Bir dənə faşə qadına göre bir faşə gəlini Azərbaycanın milli mentalitetinə uyğun olmayan led eləmək istəyirlər. Gör bu uğraş nə qədər uğraşıdır. Ha Mehriban nənə sən hara baxırsan bəs? Sən yəni bu qədər sən alçaqsan ki, gətirib bir qəhbəni gətirib Azərbaycanı led eləməksən. Oğlum bəyəmsən, Heydər bu qədər debildi ki, görmür ki, bunu ağzına verib çaldırırlar, bunun başına it oyun açırlar. Buna necə deyərlər ki, kim gəlir elə 21-ci barmağın üstündə bunu Azər nə qədər oynadıbdı, bunun birinci əri, ikinci əri oynadıbdı, bunu da nələr tamınlar eləmirlər. Hələ yenə də əl çəkmirlər. Yenə də gətir bunu leydi tariximizə, yəni ki bu dərs keçməlidir. Azərbaycan xanımlarına bu əxlaqdan, mentalitetdən dərs keçməlidir. Belə qəhbəni gətirib dərs keçirmək olar ha. Ay millət, ayılında sizə mən nə qədər bunu deməliyəm ki, başa düşünə bunlar alçaqdılar, uğraşdılar, mındardılar. Bunların başına biz oyun açmalıyıq, hamısını. Hamı döyüşə hazır olsun. Hamı bu əxlaqsız rejimi, əxlaqsız aləni hamısını məhv eləmək lazımdır. Döyüşə hazır olmaq lazımdır. Qabilin, Elşadın mənim bir kəlmə üçümüz durub deyəcək ki, ayağa qalxın, qalxmaq lazımdır. Bəs kitabına dözdük. Bu qədər əxlaqsızlıq olmaz abalan, başa düşün. Bu qədər mındarçılıq olmaz. Yetər artıq, yetər artıq. Aa, kim istəyir buna marojni yedizdirir öz 21-ci barmağını, kim istəyir öz 21-ci barmağının ağzına koyup klarnet çaldırır əməlli başlıca. Buna dözmək olmaz Bunlar bütün namuslu qeyrətli ailələri alçatmaq istəyirlər. Nə qədər oğlanlarımızı, igidlərimizi aparıb polisdə dalına dubinka soxurlar. Nə qədər uşaqların, körpə 13-14 yaşında uşaqları oğurlayıb apab zorlayırlar, oğlan olsun, qız olsun. Nə qədər əskərlərimizin orqanlarını bunlar apab alver eləyirlər, satırlar. Böreğini, ürəyini, ciyərini, hər bir şeyini. Başa düşün də nə qədər tabutlardan şalban çıxır, daş çıxır. Daha nələr çıxmır. Siz başa düşün ki, bunlara dözmək mümkün deyil. Yəni hər biriniz gərək anlayasınız, hər biriniz gərək başa düşəsiniz ki, ayağa qalxıb döyüşmək lazımdır. Bunların qılıncla, baltayla, yabayla, nə ilə gəldi? Fitillər düzəltmək lazımdır. O fitillər sizə çox kömək eləyəcəkdir. Heç kim ruhdan düşməsin. Bu alçaq bir qeyrət aləni məhv eləmək lazımdır, biyabır eləmək. Bütün Rusiyanın, bütün Ukraynanın, bütün Avropanın kanalları bunun qəhbə gəlinindən danışır, faşə gəlinindən danışır. Leylanın özü də ən məşhur faşədir. Afrikadan gedib onu gücbala ilə Ərəbistandan gətirdilər axırı. Orada gedib hansı mındar oyunlardan çıxırdılar. Özdə bunlar adam əti yiyirlər, uşaqların ətini yiyirlər, qanını içirlər bu alçaqlar. Bunu düzgün başa düşmək lazımdır. Ona görə bütün millət, bütün Azərbaycan xalqı döyüşə hazır olmalıdır. Mütləq bunları məhv eləməli. Avropada olanlar, Rusiyada, SNG'de olanlar hamınız döyüşə hazırlaşın ki bunları yıxaq, məhv eləyək. Trollarının da ki dillərini kəsmək lazımdır bunların. Hansılar ki bu necə deyərlər, Alona məsələsini yatızdırmaq istəyir. Biz bunlara təklif elədik. Qabillə dünən biz söhbət eləyəndə Qabil çox yaxşı təkliflər verdi ki, istəyirsiniz Alona məsələsi deyansın.
Tərtər hesabında nələr görmüsünüz onun videolarını bizə atın. Yəni zabitlərimizə qarşı, əskərlərimizə qarşı hansı alçaqlarla Vidadini necə öldürmüş onun videosunu atın bizə. Yəni başa düşürsünüz? Yəni ki bunu blogerləri necə öldürmüsünüz, kimləri hardan necə mərtəbədən atmısınız. Necə məsələn bir dənə Stalin sözü yazdığına görə, necə qul sözü yazdığına görə Türkiyədə nədir şeylərdə, türmədə necə öldürdülər bizim bu cürünə igid cəngavər oğlanlarımızı. Və başa düşün ki, harda milli qeyrətli qadınlarımız, kişilərimiz varsa onlara qarşı bunlar düşməndirlər, onları öldürürlər. Məhv edirlər ki, Azərbaycanda fahişəlik, alçaqlıq. Baxın da qaziyə 80 manat verir, üzdən İrağa 480-500 manat pulu verir. Ya bu qədər bunlar gör oğraşlar, bu qədər bunlar görün alçaqdılar. Ona görə mən sizin hamınızı Qabildə, Elşadda, Manafda, Orxanda, Mirzəlidə, necə qeyri başqaları da var da qeyrətlilərdən danışıram ha. Hamısı sizi döyüşə hazırlayır. Qorxmayın. Qorxunu canınızdan çıxartın, bunları yabalayıb, parçalayıb, məhv etməliyik. Başa düşürsünüzmü? Heç kim ruhdan düşməməlidir. Hamı döyüşə hazır olsun. Yəni bu barədə mütəbada mən çıxıb söhbətlər eləyəcəm, deyəcəm. Həm Qabilin verilişində, həm Elşadın verilişində. Ona görə ruhdan düşməyin. Hamı döyüşə hazır olsun. Allah əmanəti, Allah əmanəti.